Yaraların gizlətməyə ehtiyacı olmayan bir qadın kimliyi ilə qarşınızdayam bugün. Yaraları ilə cəmiyyətdən qisas almağı seçən bir qadın kimliyi ilə həm də. Bilirəm ki, bu yaraların heç biri mənim günahımdan olmayıb. Çünki heç bir yara bir günahın bədəli ola bilməz. Sənin mənə əl qaldırma səbəbin deyə bir anlayış yoxdur bu cəmiyyətdə və bu dünyada. Çünki mənim etdiyim heç bir səhv sənin mənə əl qaldırmağına icazə vermir. Sən bunu anlamalı və mənlə münasibətə bu cür davam eləməlisən. Sən düşünsən ki, məni cəzalandırmağın üsulu budur və bu tərzdə də davam eləsən, bilirsən ki, münasibətimiz heç bir halda davam eləməyəcək və nə vaxtsa sonlanacaq. Mən sənin evinə gələndə yalnız oradan kəfənlə çıxa bilərsən deyilən qadınlardan da deyiləm. Sən bunu çox yaxşı bilirsən. Mən bir Leyla deyiləm və olmayacam da. Mən sənin o susma deyə həştəq açdığın qadınlara çevrilməmək üçün susmayanlardanam. Sənə fərqli bir pəncərə açmaq istəyirəm bugün. Mənə bax və diqqət elə nə demək istədiyimə. Bilirsən ki, mənim üçün bu yaraların fonunda danışmaq çox çətindir. İndi sənin gördüyün fiziki yaralar gerçək olmaya bilər. Amma mən ürəyimin içində daşıdığım yaraların həqiqiliyini bilirəm. İşin pis tərəfi odur ki, fiziki olaraq göstərə bilmədikdən sonra İnsanlar sənin yaralı olduğuna inanmırlar. Və mən hər kəsə bir-bir başa sala bilmərəm mənim ürəyimdən keçənləri, qəlbimdə olan qırıntıları. Sən baxanda anlamalısan, çünki sən insansan və yaradılışın bu həssasiyyət üzərinədir. Əgər sən məni anlamırsansa, deməli doğru tərəf müqabili deyilsən. Və deməli, bəlkə də elə bugün, bu an və indi mənim yaralarımı sorğulaya bilməyən biri kimi, fərqində olmayan biri kimi həyatımdan özün çəkilib getməlisən. Bilirəm, fərqindəyəm nə dediklərimin. Heç qəribə də gəlməsin sənə. Bu cəsarəti də nə anamdan, nə də bacımdan almamışam. Evə gedəndə heç kəs mənim başımı da doldurmur. Mənə yaşatdıqlarının fonunda deyirəm bu cümlələri sənə. İnanıram ki, məni eşidirsən və dediklərimə reaksiya verəcək gücdəsən. Qoluna fiziki gücü toplamış cəngavər, o gücünü başqa yerlərdə sına. Sənin sonsuz şiddətini tətbiq eləmək üçün mənim bədənim sənə kiçik gələr. Gücünü sınamaq istədiyin platformaları sənə xatırlatmayacağam. Ən azından məndən uzaq durmağı seçə bilərsən. Əgər oturub danışa bilmiriksə, əgər eşidə bilmirsənsə mənim ürəyimdən keçənləri və əgər qarşılıq verə bilmirsənsə mənim sözlərimə, öz sözlərinlə, ünsiyyət dilin sadəcə şiddətdirsə, mənim səndən danışacaq heç nəyim yoxdur. Məni anlamalısan ki, mənim sənin yanına gəlmək və sənin evində olmaq istəyim əsla fiziki şiddət görmək deyil. Mən xoşbəxtlik motivli gəlmişdim sənin həyatına. Gözləntim də yalnız bu idi. Verə biləcəklərin arasında bunlar yoxdursa, qapını açıb elə indi də gedə bilərsən. Həyatımda olan, məni gözləyən, məni qarşılayacaq olan bütün çətinlikləri mənə xatırlatmadan yetəmdə. Mən də bilirəm cəmiyyətin boşanmış qadına münasibətin. Mən də bilirəm oğlu olan, qızı olan ananın cəmiyyətdə tək başına ayaq üstə qalmasının çətinliyin. Amma səninlə yaşamağın çətinliyi ilə onu bir tərəziyə qoyanda, inan ki, cəmiyyəti əhliləşdirmək, cəmiyyəti idarə eləmək ya da onların fikrin özümə qarşı dəyişmək mənə daha asan gəlir. Çünki sənin böyüdüyün ailəni, sənin ətrafındakı insanları və elə sənin özünü də bu yaraların mənə layiq olmadığına inandırmaq çox çətindir. Çünki sənin ailəni, sənin ətrafını və elə sənin özünü də bu yaralara mənim layiq olmadığıma inandırmaq çox çətindir. Çünki sən və elə sənin ailən düşünür ki, mən sənə cavab qaytarmasaydım ya da mən sənin dediklərini birbaşa icra etsəydim, ya da hər hansı bir sənin fonunda yarana biləcək istənilən situasiyaya sənin və sənin ətrafının istədiyi kimi qarşılıq versəydim, bu yaraların heç biri mənim bədənimdə olmazdı. Unutduğun tək bir şey var ki, mən insanam və sənin yanında olmam mənim şəxsi reaksiyalarımın yox olması anlamını daşımır. Səndən xahiş edirəm. Əgər bacarırsansa, otur biraz danışaq. Şiddət dilini kənara qoy, insan kimi iki kəlmə söhbətləşək. Mən bu ailəni xilas eləmək istəyirəm. Mənim çıxıb getmək kimi bir arzum yoxdur. Çünki sən də, sənin ətrafın da, elə sənin ailən də anlamalıdır ki, mənim bir uşaqla, iki uşaqla, üç uşaqla ya da dörd uşaqla çıxıb cəmiyyətə atılmam mənə üstünlük gətirməyəcək. Mən qalmaq
və mübarizə aparmaq istəyirəm. Mənim mübarizə aparmam üçün, yaralarımı sağaltmam üçün öncə səninlə danışmam lazımdır. Söhbət sadəcə bir-iki fiziki yaradan getmir. Hər dəfə sözümü kəsməyin, hər dəfə cəmiyyət içində məni rəncidə etməyin, hər dəfə mənə qarşı kiçildici baxışlarla baxmağın mənim qəlbimdə sənə qarşı yarada biləcəyim duyğuları azaldır. Başa düşürsən məni? Mən xilas eləmək istəyirəm bu ailəni. Yaralarıma rəğmən mən sənə qarşı bir addım atmaq istəyirəm. Məni eşidirsən? Bəlkə də nəyinsə xətrinə, bəlkə də kiminsə xətrinə, bəlkə də lap başlanğıcdakı o kiçik qığılcımın xətrinə yenidən şans verək bu ailəyə. Mənim yaralarım bəlkə də keçib gedəcək. Fiziki olaraq mən o ağrını hiss eləməyəcəm bəlkə də. Amma sənin mənə o baxdığın baxış, sənin mənə cəmiyyətin məndən gözlədiyi ilə elədiyimin üst-üstə düşmədiyini enjektə etmən mənə çox pis gəlir. Axı sən başlanğıcda da bilirdin. Axı sən əvvəldən tanıyırdın məni. Xarakterimə də bələdiydin. İndi səndən tək ricam var. Əgər bacarırsansa, şiddət dilini kənara qoy. Otur iki kəlmə danışaq. Mən bu halımda belə səninlə danışmağı seçirəm. Sən başa düşürsən, qadın olaraq mənə nə qədər çətindir bu? İnanmıram başa düşürsən. Çünki böyüdüyüm mühit, çünki cəmiyyət, çünki sənin ətrafın və səni tərbiyə edənlər sənə bunun nə qədər ağrılı, nə qədər yanlış, nə qədər qeyri-etik bir şey olduğunu başa salmayıblar. Bunu hardan mı bilirəm? Mən döyüləndən sonra mənə olan münasibətdən. Mənə bugün çətin deyil bu haqda danışmaq. Çünki o zamanın üstündən çox böyük vaxt keçib və mənim indi yaralarımın hamısı sağalıb və orada bəlkə də artıq çiçəklər açmağa başlayır. Mən artıq onun torpağını da dəyişmişəm. Amma indi bizi izləyənlərdən yarası təzə olanlar, indi bizi izləyənlərdən bu çətinliyin içində olan çox adam var. Bəlkə də tək bir şillə deyil bir ailənin bitməsinə səbəb. Amma o şillənin nə qədər davam eləyə biləcəyin sən özün ölçə bilməlisən. O adam sənə bircə dəfə də olsun əl qaldıranda sən bilməlisən ki, bu davamı gələ bilən bir prosesdir. Yoxsa sadəcə bir dəfəyə məxsus, istər anasının onu doldurması olsun, istər bacısının, istər çöldən əsəbi gəlsin, istər işdə problemi olsun. Sən bilməlisən ki, o şiddət sadəcə bir dəfəyə mi məxsusdur, yoxsa uzun sürən prosesdir. Bunu yalnızca sən ölçə bilərsən, çünki onu ən yaxşı sən tanıyırsan. Danışdığım cümlələrin sənə təsir edə biləcəyini bildiyim üçün çox götür qoy eləyirəm. Bilirəm ki, bu videonun təsiri ilə hansısa addım ata bilərsən. Nə mən sənə anan kimi döz, otur, düzələcək, birin də doğ deməyəcəm. Nə də tək bir şilliyə görə dur və ailəni dağıt da deməyəcəm. Əgər zərrə qədər də olsun səndən aslı ola bilən bir şey varsa, yaralarını özün sağalt. Əgər lazımdırsa nəvazişlə də yalnızca özün toxun. Ondan gözləmə bunu, çünki o bunu etməyəcək. O ruh da böyüməyib çünki, o cür tərbiyə görməyib çünki. Çünki cəmiyyət kişiyə qadının yarasına şəfqətlə toxunu heç bir halda öyrətməyib. Özün yaralarını sağalt və ailəni qurtarmağa çalış. Amma əsla və əsla sağalmayacaq yaraya görə nə övladını, nə özünü, nə ailəni qurban vermə. Bu prosesin fərqinə varmağın və bu prosesə fərqli yanaşmağın üçün sənə bir pəncərə açacağım. Atan və anan xoşbəxt olsun deyə həyatında imtina etdiklərin onları xoşbəxt eləmir. Bəlkə biraz üzüləcəklər, bəlkə ağlayacaqlar, bəlkə şəkəri qalxacaq, təzyiqi qalxacaq, bəlkə bir müddət evdən çölə çıxmayacaqlar. Amma əmin ol ki, onların yaraları səninkindən daha tez sağalacaq. Sən bir Leylaya çevrilmədən, sən övladının gözü qarşısında öldürülmədən bunun qərarını verməlisən. Başa düşməlisən ki, sənin Leyla olmağın atanı daha çox yandırar. Nəinki sənin bir övladla, iki övladla, üç övladla atanın evinə qayıtmağın. Səndən xahiş eləyirəm. Sən heç nəyə məcbur deyilsən və heç kimə də dözmək zorunda da deyilsən. Bircə bunu başa düş ki, heç kim sənin arxanda olmasa belə, içindəki gerçək mənin səni həmişə dəstəkləyəcək. Sənə kiçik bir xahişim var. Yaralandığın dönəmdə heç kimdən mədət umma. Heç kimdən kömək istəmə. O müddətdə heç kimə aşiq olma. Heç kimə sığınma. Heç kimin sığalını gözləmə. Sağal, özün-özünü bərpa elə. Torpağını dəyiş, sonra yeni münasibətlərə addım ata bilərsən. Özünə yaşamaq üçün bir şans ver. Əmin ol ki, onun göstərdiyi şiddətin müqabilində yaşadıqların daha ağırdır. Nəinki cəmiyyətdə səni gözləyənlər. İndi isə sənə bir sözüm var.
Ey məni izləyən əziz dost və ya dostlar, susma hashtag ilə paylaşdığınız yazıları oxuyub çox fəxarət hissi keçirsəm də, cəmiyyətdə susmayana olan münasibətinizi görüb çox kədərlənirəm. Əlini vicdanına qoy. Sənin cəmiyyətə münasibətin hansıdır? Susmayan qadına dəstək verməyinmi, yoxsa susan qadına açdığın hashtagmi? İkisi bir-birindən çox fərqlidir. Mən anlaya bilmirəm sizi. Başa düşə bilmirəm ki, siz susma deyə hashtag açanda yazdığınız o böyük, iri və həcmli cümlələrdə mi gizlisiniz, yoxsa susmayanın məktub qutusuna yazdığınız qeyri-etik ifadələrdə mi? Və sən başa düşməlisən ki, sən Leyla üçün susma hashtag-i açıb Aysel'ə mesaj qutusunda göz vura bilmərsən. Və sənin bu elədiklərinin fonunda cəmiyyətdəki susmayanlar da özünü susan kimi axtarırlar. Məsələn, bir düşün, niyə boşanmış qadın işə qəbulda mən evliyəm deyir. Ya da niyə mən susanam, ya da susmayanam deyə fərqli baxış açıları yaranmalıdır cəmiyyətdə. Əgər sən dəstəkləsən, sən arxa olsan, sən dayaq olsan, sən dost olsan, sən qardaş olsan, əgər sən kömək əlini uzatsan, bütün susmayanlar susmadıqların çox asanlıqla etiraf eləyər. Leylalar da bundan cəsarətlənər. Amma hamımız bilirik ki, sənin susmayana baxış açın o qədər çirkin, o qədər iyrənc, şuuraltın və mənəviyyatın o qədər çirklidir ki, mən susmayanam dedikdə sənin mənə reaksiyanı ölçməm üçün yüksək IQ gərəkmir. Sənin qarşında məni təkəbbürlü göstərən də bax budur. Çünki mən bilirəm ki, mən gerçək mənimi ortaya qoysam, məni qurtquş yeyər. Məhz buna görə təkəbbür donumu geyinib oturmuşam sənin qarşında. Bəli, mən artıq çox rahat deyə bilirəm mən susmayanam deyə. Çünki yaralarından xilas olmuş, çünki ağrı acıları ilə özü mübarizə aparmış biriyəm. Çünki atası arxasında duran, çünki bir zəngə gəlib onu aparan bir ailənin övladıyam. Çünki mən əminəm ki, bugün mən hardasa işləməsəm də oğlumu böyüdə bilərəm. Əlbəttə, bugün mənə çox asandır yaralarımı silmək və səninlə danışmaq. Çünki mən yaraların özü sağaltmış biriyəm. Heç biri məni incitmir artıq və heç kim məni incidə bilməz artıq. Çünki mən başa düşdüm ki, heç kəsdən heç nə gözləmək lazım deyil. Nə döyüləndə qaynanandan, nə də evə gələndən sonra valideynlərindən nəvaziş gözləməməlisən, nə də üçüncü biri olmamalıdır həyatında başına sığal çəkən. Bunu sən də bacara bilərsən. İnan mənə, mən dünyanın ən güclü xarakterdə olan biri deyiləm. Sadəcə mən inandım və bacardım. Bir də mənim inancım mənə köməklədi. Mən düşündüm ki, əgər mən bu imtihana layiq görülmüşəmsə, deməli mənim bununla mübarizə aparacaq gücüm var. Bir də oğlumun gülüşü mənə məlhəm oldu. Əlimdən tutmağı, mənimlə gəzməyi, mənimlə böyüməyi. Sənin də həyatında var bu cür arqumentlər. İnan mənə, bəlkə də məndən daha güclüsən, bəlkə də məndən daha tez toparlana bilərsən. Sadəcə buna qərar ver. Addım atmaq üçün ayağını yerdən tərpətməlisən. Fiziki olaraq hərəkət etmədiyin müddətcə yerini dəyişə bilmərsən. Bunun üçün özündə güc tap. Başlayanda bir az çətin olacaq, cəmiyyət də səni incidəcək, insanlar da, bəlkə də ailən də sənə heç xoş münasibət göstərməyəcək. Amma bir az sonra onlar sənin ola biləcəyin, sənin düşə biləcəyin, sənin yaşaya biləcəyin situasiyaların başqası tərəfindən yaşanıldığını gördükcə, nə yaxşı ki, sən vaxtında qərar verdin və gəldin deyəcəklər. Nə yaxşı ki, mən vaxtında qərar verdim və gəldim. Mən Leyla olmaq istəmirəm. İstəmirəm kimsə mənim üçün, əfsanə üçün susma deyə bir hashtag açsın. İstəmirəm cəmiyyətdə qadınlar döyülməsin deyə yürüyüşlər elənsin. Sözümü yanlış anlamayın. Mən kişilərin də döyülməsinə qarşıyam və elə heyvanların da. Amma tərəziyə qoyanda qadına şiddətin daha ağır olduğunu gördüyüm üçün bu videonu çəkdim. İstədim ki, mənə bir də bu tərəfimdən baxasan. Zəif, güçsüz və döyülmüş qadın kimliyimdə olmaq istədim qarşında. Mənim bununla mübarizə aparacaq gücüm yoxdur. Amma necəsə alındı və o güc məndə oldu. Əslində mənim də fiziki gücüm yox idi. Və inan mənə, inan səmimiyyətimə, mən həyatımın bu axarda davam eləyə bilmə ehtimalım belə ağlımdan keçirtməmişdim. Amma oldu. Hadisələrin hamısı insanlar üçündür. Bu da mənim bəxtim idi və yaşandı. Oturub üsyan eləmək yerinə mübarizə aparmağı seçdim. Yaxşı bir işə düzəldim, yavaş-yavaş işləməyə başladım və indi ayağının üstündə duran güclü bir qadın fiquruyam mən. Sən məndən də güclü ola bilərsən.
Əvvəl aldığım yaraların yerləri hələ də qanıyır bəzi gecələrdə. Soyuq olanda sızıldayır, toxunanda incidir. Amma bilirəm ki, bunu mən özüm üçün qanadıram. Yeri qabıq bağlasın və bir daha açılmamaq üzrə bağlansın deyə. Və mən bilirəm ki, bundan sonra məni heç kim incidə bilməz. Səndən tək bir ricam var. Sən də özündə bu cəsarəti tap, bu gücü tap. Sonra gec ola bilər. Mən sənin də videona baxıb üzülmək, sənin övladına da yardım toplamaq istəmirəm. Mən istəmirəm ki, ayaq üstə dura bilməyən qadınlar, intihar etmiş anaların övladları gəlsin və hansısa sığınacaqda böyüsün. Çünki sənin də heç bir günahın yoxdur, amma onların da heç bir günahı yoxdur. Ən azından uşaqlarımıza görə və cəmiyyətin bizə yüklədiyi güclü qadın missiyasına görə sən özün tutmağa bir əl tapmasan belə, özün öz əlindən yapış və ayağa qalx. Məni başa düşürsən? Özün öz əlindən yapış və ayağa qalx. Mənim sənə eləyə biləcəyim tək təsəlli, hər şey yaxşı olacaq. İnan ki, mən də buna inanıram. Bu inancla həyatıma davam eləyirəm. Hər şey yaxşı olacaq, çünki olmaq zorundadır. Çünki mən inanmıram ki, mən bu dünyaya sadəcə şiddət görmək üçün gəlmişəm. Çünki mən inanmıram ki, mənim missiyam sadəcə üzülmək və ağlamaqdır. Əgər bir yaradan varsa bu cəmiyyətdə və bu insanları kimsə yaradıbsa, mən inanmıram ki, mənim bəxtimə sadəcə bədbəxtlik düşür. Mən buna inanmıram. Bu çünki ədalətli deyil. Mən yaradana və onun ədalətinə inanıram. O yüzdən də mən inanıram ki, mənim də xoşbəxtlik payım hardasa məni gözləyir. Sənin də xoşbəxtlik payın hardasa səni gözləyir. Onu çox gözlətmə və özünə yaxşı bax. Yaralarını sağaltmaq üçün özünə şəfqət hissini artırmağın kifayətdir. Özünlə baş-başa qal, özünü dinlə, lazım gəlsə saçlarına belə özün sığal çək. Başqasının əlinə ehtiyacın qalmasın. Əlindən özün tut, yaralarına özün toxun. Bilirəm, çox çətindir, eyni yolları keçmişəm. Amma mən bacarmışamsa, sən də bunu bacaracaqsan. Çünki mənim səndən heç bir üstünlüyüm yoxdur. Dünyada qadına şiddətin yox, şiddət anlayışının olmaması diləyi ilə. Gələn dəfə daha gözəl qadın olaraq məni izlə. Mən də gələn dəfə yaralarımı sağaldıb sənin qarşına çıxacaqam. Əminəm ki, bu səndə dalınacaq və mənə yazacaqsan, sənin o videonuydu məni cəsarətləndirən. Çünki mənim bu videomdur sənə cəsarət verən və ya mənim özümə cəsarət verən cümlələri sənin üçün bu videoda topladım. Yaxşı ol, çünki sən yaxşı olduqca sənin yanındakı da yaxşı olacaq. O balacanı xoşbəxt böyütmək üçün, özünə xoşbəxt olmaq üçün bir şans ver və özünə yaxşı bax.